Salam, hər vaxtınız xeyir, hörmətli televiziya tamaşaçıları. Qanunçuluq proqramının növbəti sayında hər birinizi xoş gördük. Verilişimizin bugünkü mövzusunu 28 aprel Ümumdünya Əməyin Mühafizəsi gününə həsr etmişik. Bugünkü verilişimizdə əməyin mühafizəsi, onun normaları, prinsipləri ilə bağlı Azərbaycan Respublikasının əmək qanunvericiliyində nəzərdə tutulmuş müddəaları sizlərin nəzərinə çatdıracaq. Mövzu ilə bağlı studiyamıza dəvət olunmuş qonaqlarımızı təqdim etmək istərdim. Qonaqlarımız isə Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidmətinin əməkdaşları Cavad Cavadov və Hüseyin Ələskirovdur. Hər birinizi studiyamızda salamlayıram. Məlumdur ki, əmək fərdi və ictimai rifahın əsasıdır. Hər bir şəxs ona uyğun olan əmək fəaliyyəti ilə məşğul olmaq hüququna malikdir və hər bir şəxsin sağlam və təhlükəsiz şəraitdə işləmək hüququ vardır. Cavad müəllim, mən istərdim ki, söhbətimizə sizinlə başlayaq. Ümumiyyətlə, əməyin mühafizəsi nədir? 28 aprel Ümumdünya Əməyin Mühafizəsi gününün qeyd olunmasının mahiyyəti nədən ibarətdir bu barədə? Müasir dünyada, həmçinin də Azərbaycan Respublikasında və onun ayrılmaz tərkib hissəsi olan Naxçıvan Muxtar Respublikasında bugün tikinti, quruculuq, abadlıq işləri aparılır, yeni müəssisələr, iş yerləri açılır. Təbii ki, bu iş yerlərində, iş yerlərində cəlb olunan vətəndaşlarımızın əmək hüquqlarının qorunması, onların əmək hüququnun tərkib hissəsi olan əmək mühafizəsi qaydalarının gözlənilməsi üçün müəyyən müxtəlif normativ hüquqi aktlar, sənədlər qəbul edilmişdir ki, vətəndaşlarımızın iş yerlərində əmək hüquqları nəzarətdə saxlanılsın, gözlənilsin və onların əmək hüquqları bir mənalı şəkildə, qanuna müvafiq şəkildə həyata keçirə bilsinlər. İş yerlərində insanların sağlamlığının qorunması, onların təhlükəsiz şəraitdə işləmələrinin təmin edilməsi, iş yerlərində baş verəcək olan hər hansı bir bədbəxt hadisələrin qarşısının alınması üçün dünyada, həmçinin Azərbaycan Respublikasında işçilərin qeyd etdiyimiz kimi əmək hüquqlarının təmin edilməsi və baş verəcək bədbəxt hadisələrin qarşısının alınması üçün 28 aprel Beynəlxalq Əmək Təşkilatı tərəfindən qəbul edilmiş bir gün kimi qeyd olunur. Yəni, bunun burada məqsəd nədir? Baş verəcək olan hadisələrin qarşısının alınması bütün dünya ictimaiyyətin, insanların diqqətini bu sahəyə yönətməkdir. Məqsəd budur ki, qeyd etdiyimiz kimi, iş yerlərində bədbəxt hadisələr baş verməsin, insanlar sağlam və təhlükəsiz əmək şəraitində işləmələri təmin edilsin. 28 aprel Ümumdünya Əməyin Mühafizəsi günü 1989-cu ildə Amerika və Kanada zəhmətkeşləri tərəfindən həmin günün qeyd olunması təşəbbüsü onlar tərəfindən irəli sürülmüşdür. Lakin demək, 2003-cü ildə Beynəlxalq Əmək Təşkilatının qərarı ilə 28 aprel Əməyin Mühafizəsi günü bütün dünyada qeyd olunur. Ölkəmizdə isə həmin gün, demək, 28 aprel Ümumdünya Əməyin Mühafizəsi günü 2004-cü ildən etibarən qeyd olunmaqdadır. Beynəlxalq Əmək Təşkilatının qəbul etmiş olduğu 57 konvensiyasını Azərbaycan Respublikası ratifikasiya etmiş və qəbul etmişdir ki, bunlardan da 21 konvensiya sırf məhz əməyin mühafizəsi ilə bağlıdır ki, bu da onun nə qədər əhəmiyyətli, nə qədər mühüm bir məsələ olduğunu bir daha özündə göstərməkdədir. Beynəlxalq Əmək Təşkilatının verdiyi statistik məlumatlara görə hər il təəssüflər olsun ki, dünyada 270 milyona yaxın iş yerlərində bədbəxt hadisələr baş verir ki, bunun da nəticəsində 2 milyondan artıq insan iş yerlərində həyatını itirir və yaxud da ki, xəsarət alaraq əmək qabiliyyətini itirilməsinə gətirib çıxarır. Və eyni zamanda baş vermiş, iş yerlərində baş vermiş bu bədbəxt hadisələr nəticəsində dünya iqtisadiyyatına milyardlarla dollar ziyan dəymiş olur. Və məsələ buradan, bu məsələdən, bu statistik verilən məlumatdan bu məsələnin nə qədər mühüm, nə qədər ciddi bir məsələ olduğu bir daha insanların diqqətinə çatdırılır ki, iş yerlərində bədbəxt hadisələr baş verməsin, insanlar sağlamlığını itirməsin. Hər bir
işə götürənin əsas vəzifəsi sağlam və təhlükəsiz əmək şəraitini təmin etməkdən ibarətdir. Çünki bir müəssisənin gəliri heç vaxt işçinin həyatından və sağlamlığından üstün ola bilməz. Hüseyin müəllim, istədim ki, söhbətimizi sizinlə davam etdirək. Cavad müəllim əməyin mühafizəsi ilə bağlı tamaşaçılarımıza məlumat verdi. Bəs əməyin mühafizəsi ilə bağlı normalar, prinsiplər nədən ibarətdir? Bu barədə əmək qanunvericiliyi bizə nə deyir? Əməyin mühafizəsi norma və qaydaları təbii ki, Azərbaycan Respublikası Əmək Məcəlləsi və səlahiyyətləri çərçivəsində müvafiq icra hakimiyyəti orqanlarının qəbul etdiyi normativ hüquq aktları əsasən müəyyənləşdirilir və əmək münasibətlərinin tərəfləri üçün hər bir fiziki və hüquqi şəxs üçün məcburi xarakter daşıyır. Eyni zamanda əməyin mühafizəsi norma və qaydaları işçilərin, istehsalat təcrübəsi keçən tələbə və şagirdlərin, müəssisələrdə işə cəlb edilən hərbi qulluqçuların, təbii fəlakət və fövqəladə hərbi vəziyyət rejimində işlərə cəlb edilən şəxslərin, məhkəmə hökmlərinin icrası yerlərində cəlb olunan məhkumların çalışdıqları iş yerlərində tətbiq edilir əməyin mühafizəsi norma və qaydaları. Eyni zamanda Azərbaycan Respublikası Əmək Məcəlləsinin 209-cu maddəsinə əsasən əməyin mühafizəsi üzrə əsas prinsiplər müəyyənləşdirilmişdir ki, bu prinsiplərdə təbii ki, dövlət hakimiyyəti orqanları, mülkiyyətçilər, işə götürənlər, işçilər birləşərək sağlam təhlükəsiz əmək şəraitinin təmin edilməsinə, işçilərin əməyin mühafizəsi norma və qaydalarına dair qüvvədə olan normalara uyğun iş şəraitinin qurulmasına, istehsalat qəzaların, bədbəxt hadisələrin, zədələrin, peşə xəstəliklərinin sayının azaldılmasına, bunun qarşısının alınmasına yönəldilmiş fəaliyyət birliyi, işçinin həyat və sağlamlığının məhsən istehsal fəaliyyətinin nəticəsindən üstün tutulması, əməyin mühafizəsi norma və qaydalarına yüksək səviyyədə riayət edən işə götürənlərə vergi siyasətinin müəyyənləşdirilməsi, dövlət tərəfindən əməyin mühafizəsi sahəsində maliyyələşmələrin tətbiq edilməsi, əməyin mühafizəsi sahəsində beynəlxalq təcrübənin müəyyən edilməsi və onun təcrübədə tətbiq edilməsi, eyni zamanda baş vermiş hər bir bədbəxt hadisənin araşdırılması, uçota alınması, təhlil edilməsi və bunun nəticələrinin əmək kollektivi, yəni işçi arasında dəqiq, dürüst məlumatların verilməsinin təmin edilməsi, işçilərə müəyyən olunmuş və tələb olunan çeşidlərdə xüsusi geyim, xüsusi ayaqqabı, fərdi mühafizə vasitələrinin verilməsi, onların hansı ki, əmək şəraiti zərərli ağır səhələr mövcuddur ki, orada müalicə profilaktik qidaların, xüsusi qidaların verilməsinin, işçilərə pulsuz verilməsinin təmin edilməsində, həmçinin bu sahədə əməyin sosial, iqtisadi və ətraf mühitin mühafizəsi sahəsi ilə əlaqələndirilməsi, təhsil müəssisələrində əməyin mühafizəsi üzrə mütəxəssislərin əlavə təhsilinə cəlb edilməsi əməyin mühafizəsi sahəsində müəyyən edilmiş əsas prinsiplərdir. Həmçinin əməyin mühafizəsi sahəsində ictimai birliklər yaradıla bilər ki, bu da işə götürənlərlə işçilər birləşərək ictimai birliklər haqqında qanunvericiliyə zidd olmayan formada müəyyən birliklər yarada bilər və dövlət hakimiyyəti orqanları, işə götürənlər, hər hansısa normativ hüquq aktları qəbul edərkən bu ictimai birliklərində həmin əməyin mühafizəsi sahəsində fikirlərin öyrənilməsini və qanunvericilikdə onun geniş tətbiqini nəzərdə tutmalıdırlar. Siz əməyin mühafizəsi qaydaları ilə bağlı demək prinsiplər, normaları tamaşaçılarımızın nəzərinə çatdırdınız. Onu da qeyd etmək istərdim ki, əməyin mühafizəsi qaydalarının pozulması Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinə əsasən inzibati məsuliyyətə səbəb olur. Hüseyin müəllimin qeyd etdiyi normaların, qaydaların pozulmasına bağlı İnzibati Xətalar Məcəlləsində cərimə və digər inzibati tənbih növləri nəzərdə tutulmuşdur. Əməyin mühafizəsi iş şəraitində diqqətdə saxlanılması vacib şərtlərdən biridir. Bu məqsədlə işçilərin həyat və sağlamlığının qorunması üçün təhlükəsiz əmək şəraitinin yaradılması, istehsalat qəzalarının qarşısının alınması üçün profilaktik tədbirlər görülür. Hər il ölkəmizdə də Ümumdünya Əməyin Mühafizəsi gününün qeyd edilməsi işçilərə verilən dəyərin göstəricisidir. Təbii ki, bir qayda olaraq vətəndaş müraciətləri obyektiv şəkildə araşdırılır, aşkar edilmiş hüquq pozuntularının aradan qaldırılması üçün tədbirlər görülür, əməyin mühafizəsi normalarının tətbiqində işə götürənlərə metodiki dəstək verilir. Müəssisədə bu gün məlumat üçün qeyd edelim ki, 160 nəfər işçi çalışır, müəssisə üst növbəli rejimdə fəaliyyət göstərir. Məqsədimiz müəssisədə əmək intizamını daha da yüksəltməklə, İstehsalatda baş verə biləcək bədbəxt hadisələrin qarşısını almaq, onu minimuma endirməkdən ibarətdir.
Onu da qeyd edeyim ki, işlə bağlı vətəndaşlar müəssisəyə müraciət edərkən əmək müqaviləsi onlarla bağlanır. Müqavilə bağlandığından etibarən işçilər bütün növ təlimatlarla tanış edilir. Onlara xüsusi fərdi geyim formaları, xüsusi mühafizə formaları verildikdən sonra həmin işçilər artıq istehsal sahəsində buraxılırlar. İstehsal sahəsində daxil olarkən yeni işə başlayan işçilər daha təcrübəli işçilərin yanına təhkim edilir. Sınaq müddəti ərzində daha təcrübəli işçilərin yanında fəaliyyət göstərirlər, çalışırlar. Sınaq müddəti bitdikdən sonra artıq müstəqil şəkildə işlərinə davam edirlər. Yeni işə qəbul edilən işçilər əmək mühafizəsi və texniki təhlükəsizliyə bağlı bir ay müddətinə test imtahanlarına cəlb edilirlər. Tam məsuliyyətlə qeyd edeyim ki, bugünə kimi müəssisədə xüsusi ciddi hadisələr baş verməyib. Amma belə deyək, balaca xəsarət hadisələri, belə hallar zamanla olur. Amma bizim məqsədimiz də bugünkü gün işimizi çalışırıq, günün tələbləri səviyyəsində elə quraq ki, belə hallar ümumiyyətlə baş verməsin, əgər baş verəcəksə də o minimum səviyyədə olsun. İşə iş daxil olunduğu müddətdə əmək mühafizəsinin bağlı təlimatlandırılır. Hər 3 aydan bir də yenidən təlimatlandırma və əlavə təlimatlar olduqda təlimatlandırma yenidən həyata keçirilir. İşlədiyim müddətdə heç bir problemlə rastlaşmamışam və çalışdım, anlıqla daim diqqətli olmağa çalışıram. Hər səhər işə girəndə bizi növbə rəisi, sexin qapıdan girəndə bizi təlimatlandırır, ondan sonra işə başlayırıq iş saatına. Yəni, aparatlarda bir problem olarsa bizim əl vurmağa ixtiyarımız yoxdur. Ustaları çağırırıq, onlar gəlir, baxır, heç sürə müdaxilə edə bilmirik. 3 ay müddətində heç bir problemdən rastlaşmamışam. Gələndən də bir dəfə təhlükəsizlik imtahan vermişəm. Yəni, hər şeyi öyrədirlər, bilmədiklərimizdə soruşuruq, deyirlər. Qeyd edim ki, istehsalatda bədbəxt hadisələrdən icbari sığorta sahəsində işçi hüquqlarının təminatına da ciddi nəzarət olunur. Bu, istehsalatda bədbəxt hadisələr və peşə xəstəlikləri nəticəsində peşə əmək qabiliyyətinin itirilməsi hallarından icbari sığorta haqqında qanunda da öz əksini tapıb. İnanırıq ki, həm işə götürənlər, həm də işçilər əməyin mühafizəsi ilə bağlı hüquq və vəzifələrini bilir və bundan düzgün istifadə edirlər. Cavad müəllim, əmək mühafizəsinin normativ hüquq tənzimlənməsi ilə bağlı müddəalar əmək qanunvericiliyi ilə necə tənzimlənir? İşçilərin demək normal şəraitdə işləmələri, onların əmək mühafizəsinə, onların iş vaxtı demək tam sağlam və təhlükəsiz əmək şəraitdə işləmələrinin təmin edilməsi məqsədi ilə Azərbaycan Respublikası müvafiq icra hakimiyyəti orqanları müvafiq normativ hüquqi qaydalar, normalar müəyyən edir. Belə ki, Azərbaycan Respublikasının Nazirlər Kabineti təhlükə potensialı iş yerlərinin xarakterindən asılı olaraq müəyyən normativ hüquqi aktlar qəbul edir və onların iş yerlərində tətbiq olunmasına nəzarət olunur. Belə ki, qeyd edək ki, iş yerlərinin qeyd etdiyimiz kimi təhlükəlilik səviyyəsinə asılı olaraq məsələn, ağır və zərərli sahələrin müəyyən edilməsi və ağır və zərərli sahələrdə işləyən insanların hüquqlarının qorunması, onların həmin qəbul edilmiş normativ hüquqi aktlara uyğun olaraq onların əməyinin qorunması üçün Nazirlər Kabinetinin müvafiq qərarları qəbul edilmişdir. Həmçinin yaşı 18-dən aşağı olan şəxslərin qadın əməyindən istifadə olunması ilə bağlı və növbəli iş qrafikinin əsasən iş yerlərində işləyən işçilərimiz var ki, onların gecə saatlarına hansı şəkildə cəlb olunmaları, onların gecə saatlarında işləməsinin qanuna müvafiq tənzimlənməsi ilə bağlı normativ hüquqi aktlar qəbul edilmişdir. Həmçinin bu sahədə bildiyimiz kimi Həmkarlar İttifaqı və eyni zamanda digər ictimai birliklərin də nəzarəti vardır və Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi işçilərin iş yerlərində sağlam və təhlükəsiz əmək şəraitində işləməsi ilə bağlı dövlət siyasətinə uyğun olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi də qeyd etdiyimiz iş yerlərinin xarakter və xüsusiyyətindən asılı olaraq müvafiq normaların və qaydaları müəyyən edib həyata keçirməsinə nəzarət edir və müvafiq normativ hüquqi aktlar qəbul edir və bu sahədəki dövlət siyasətini bir mənalıda həyata keçirilməsinə nəzarət aparır. Və iş yerlərində
işçilerin xüsusi mühafizə vasitələri ilə təmin olunması, bu mühafizə vasitələrinin fərdi və kollektiv mühafizə vasitələrinin təmin olunması və bu mühafizə vasitələrinin sifarişini müvafiq müəssisələrə, onların sifarişini normativlərə təbii ki uyğun olaraq sifarişlərini verir, onların iş yerlərində tətbiqini tətbiq edilməsi ilə bağlı müvafiq qaydalar müəyyən edir. Hüseyin müəllim, məlumdur ki, əmək mühafizəsi ilə bağlı bir sıra demək olar ki, şəxslərin, o cümlədən hər bir tərəfin üzərinə müəyyən məsuliyyət düşür. Məsələn, mülkiyyətçinin, işə götürənin, işçinin, bunların vəzifələri demək cəm şəkildə layiqincə yerinə yetirilsə, hər hansı bir istehsalat qəzası və yaxud bədbəxt hadisədə baş verə bilməz. Bəs bu vəzifələr nədən ibarətdir? Əmək mühafizəsi ilə bağlı mülkiyyətçinin vəzifəsi, işə götürənin vəzifəsi və işçinin vəzifəsi. Əməyin mühafizəsi sahəsində işçilərin vəzifələri ilə bağlı Azərbaycan Respublikası Əmək Məcəlləsinin 215-ci maddəsində işçilərin vəzifələri qeyd edilmişdir ki, bunlar da işçilərin təbii ki, əmək mühafizəsi ilə bağlı onlara keçirilən təlimatların mənimsənilməsi, eyni zamanda əmək mühafizəsi qayda və normalarına əməl edilməsi, bu birbaşa olaraq işçilərlə əmək müqaviləsi bağlanında da işçinin vəzifəsidir ki, əmək müqaviləsi üzrə hansı ki, əmək mühafizəsi norma və qaydalarına əməl etməlidir. Həmçinin onlara verilmiş fərdi mühafizə vasitələrindən düzgün istifadə edilməsi, əmək mühafizəsi sahəsində bilik bacarıqlarının artırılması, xüsusi buraxılış olmadan təhlükə mənbəli obyektlərə giriş edilməməsi, avadanlıqlarda, qurğularda, dəzgahlarda çalışarkən norma və qaydalara, həmin o texniki xüsusiyyətlərə uyğun istifadə edilməsi və baş vermiş bədbəxt hadisələrlə bağlı birbaşa rəhbərlərə, əmək mühafizəsi üzrə rəhbərlərə, iş icraçısına dərhal məlumatın verilməsi, işçinin həmçinin əmək funksiyasını yerinə yetirərkən özünün və iş yoldaşlarının həyatını təhlükəyə məruz qoymayacaq şəkildə icra etməsi işçinin əsas vəzifələri sırasındadır. Mülkiyyətçi, yəni işə götürənlə bağlı da Azərbaycan Respublikası Əmək Məcəlləsində əmək mühafizəsi ilə bağlı məsuliyyətlər müəyyənləşdirilmişdir ki, əmək mühafizəsi üzrə birbaşa məsuliyyət məhz işə götürən üzərindədir ki, hansı ki iş yerlərində qurğuların, avadanlıqların, texnoloji proseslərə birbaşa nəzarətin həyata keçirilməsi, onların əmək mühafizəsi norma və qaydalarına, qüvvədə olan norma və qaydalarına uyğunluğuna nəzarətin aparılması, normal əmək və istirahat rejiminə riayətin edilməsi, işçilər üçün müəyyən edilmiş sanitar gigiyena normalarının müalicə profilaktik xidmətlərinin təşkil edilməsi, əmək mühafizəsi baş verə biləcək bədbəxt hadisələrin qabaqcadan, yəni preventiv tədbirlərin həyata keçirilməsi işə götürən üzərinə qoyulan məsuliyyətlərdəndir və müvafiq icra hakimiyyəti orqanlarına müəyyən hesabatların təqdim edilməsi, əmək mühafizəsi ilə bağlı təqdim edilməsi. Həmçinin bu sahədə tədbirlər planının hazırlanıb həyata keçirilməsi, işçilərə müəyyən olunan və tələb olunan çeşidlərdə müəyyən vaxtda fərdi mühafizə vasitələrinin verilməsi, iş yerlərində kollektiv mühafizə vasitələri mövcuddur ki, bu kollektiv qrup halında olan işçilərin mühafizəsini təmin edir, onlarla təmin edilməsi, işçilərə lazımi sanitariya məişə şəraitinin qurulması məhz işə götürənin əsas vəzifələri sırasındadır və bunu mütləq işə götürən bütün istehsalat sahələrində, iş yerlərində tətbiq etməlidir. Demək, biz tamaşaçılarımıza, o gün cümlədən işə götürənlərə və işçilərə əmək mühafizəsi ilə bağlı həm mülkiyyətçinin, həm işə götürənin, həm də işçinin vəzifələri ilə bağlı məlumat verdik. Hər bir şəxs öz vəzifəsini qeyd etdiyiniz kimi layiqincə yerinə yetirsə, istehsalat qəzası baş verməz. Və buna görə də çalışmaq lazımdır ki, əmək mühafizəsi ilə bağlı bugünkü verilişimizdə biz səsləndirdik. Bütün prinsiplərə, qanunvericiliyin bütün tələblərinə birlikdə əməl edək. Yəni biz bugün Naxçıvan Televiziyasının bizə yaratdığı demək bu imkandan səmərəli istifadə edərək çalışmalıyıq ki, əmək mühafizəsi ilə bağlı bugünkü verilişimizdə qanunvericiliyin tələblərini sadə bir formada həm işə götürənlərin, həm də işçilərin nəzərinə çatdıraq. Cavad müəllim, bəs sağlam və təhlükəsiz əmək mühafizəsi şəraitinin təmin edilməsi ilə bağlı Azərbaycan Respublikasının əmək qanunvericiliyi hansı tələblər irəli sürmüşdür? Əmək mühafizəsi sahəsi elə bir mühüm bir sahədir ki, bu hər zaman bayaq həmkarım da qeyd etdi və mən bir daha əlavə qeyd etmək istəyirəm ki, daim olaraq həm ictimaiyyətin, o cümlədən dövlətin, insanların, cəmiyyətin nəzər diqqətində olan bir anlayışdır, bir sahədir.
Yenə deyirəm, burada məqsəd nədir? Məqsəd insanların sağlamlığının qorunması, bunun dövlət tərəfindən belə deyək, nəzarətin aparılması, müvafiq sosial sahədə olan bu siyasətin həyata keçirilməsi, bütün bunlarda yenə deyirəm, məqsəd insanların sağlamlığının keşiyində durmaq, onların iş yerlərində öz əmək fəaliyyəti ilə məşğul olan işçilərin tam arxayın, belə deyək, güvənərəkdən işlənməsinin təmin olunması mühüm vacib məsələlərdən biridir ki, bu da həm qeyd etdiyimiz kimi dövlətin, müvafiq icra hakimiyyəti orqanların, cəmiyyətin, ictimaiyyətin, insanların daim diqqət mərkəzində olmalıdır. Müasir dünyada inkişaf gedir, o cümlədən Respublikamızda inkişaf gedir və iş yerləri açılır, müasir iş yerləri açılır, yeni avadanlıqlar tətbiq olunur və bu iş yerlərində sağlam və təhlükəsiz əmək şəraitinin təmin edilməsi mühüm vacib amillərdən biridir ki, bu qeyd və şərtsiz həyata keçirilməlidir. Bu da hansı şəkildə həyata keçirilməlidir? Qeyd etdiyimiz kimi, müvafiq qanuna söhkənərək, qanuna istinad edərək, o da qəbul edilmiş normativ hüquqi aktlara uyğun, əmək məcəlləsi, həmçinin qeyd etdik, kollektiv müqavilələrlə, əmək müqavilələri ilə bu şərtlər, tərəflər arasında müəyyən olunur. Bildiyimiz kimi, hər kəs öz konstitusiyadan bayaq misal gətdik, öz əməyinə, öz ixtisasına, peşəsinə uyğun olaraq biz Azərbaycan Respublikası Konstitusiyasının 35-ci maddəsini şərh edərkən qeyd etdik ki, hər kəsin özünə, peşəsinə uyğun olaraq, istəyinə, arzusuna uyğun olaraq iş yeri seçmək hüququ vardır. Və eyni zamanda qeyd etdik ki, işçilərin sağlam və Konstitusiyanın 35-ci maddəsi müddialarından da biri bunu əks edir ki, hər bir vətəndaşın, hər bir işçinin sağlam və təhlükəsiz əmək şəraitində işləmək hüququ vardır. Məhz bu hüququn təmin edilməsi üçün insanların bu hüququnun təmin edilməsi və sağlam təhlükəsiz əmək şəraitində işləmələri iş yerlərində vacib, labid amillərdən biridir ki, işə götürənlər, mülkiyyətçilər, iş yerləri qeyd və şərtsiz insanların bu sağlam və təhlükəsiz əmək şəraitində işləmələrini təbii ki, təmin etməyə borcludurlar. Bu da qeyd etdiyimiz kimi, əmək müqavilələri ilə kollektiv müqavilələr və digər normativ hüquqi aktlarla müəyyən edilir. Təbii ki, işçidir, işə başlayanda, bilə onu da əlavə olaraq qeyd etmək istəyirəm ki, təəssüflər olsun ki, bəzi hallarda, təbii ki, keçmiş illərlə müqayisədə bu hal xeyli azalmışdır. İnsanlar işə başlayarkən, işə götürənlə nə etməlidir? Əmək müqavilələrinin bağlanılması labid, vacib olan şərtlərdən biridir ki, gələcəkdə iş yerlərində çalışan işçilərin ümumiyyətlə, əmək hüquqları, həmçinin əmək hüququnun tərkib hissəsi olan əmək mühafizəsi hüququnun təmin edilməsi, qeyd etdiyimiz əmək müqaviləsi ana sənət kimi orada özünü əks etdirir. Əgər müqavilə bağlanmayıbsa, təbii ki, bu haqlardan, hüquqlardan həmin işçi məhrum olacaqdır. Onun üçün işə başlayarkən işə götürən, təbii, iş yerlərin sağlam və təhlükəsiz əmək şəraitini təmin etməlidir, iş şəraiti yaratmalıdır ki, işçilər belə də özünə güvənərək həmən iş yerlərində öz əmək fəaliyyətlərini həyata keçirmələrinə şərait yaradılsın, onlar tam və sağlam əmək şəraitlə təmin edilsin. Bu, onların qeyd etdiyimiz kimi hüquqlarından biridir. Bu, işə götürənin iş yerlərində bu sağlam təhlükəsiz əmək şəraitinin təmin edilməsi onun vəzifə borcudur. Bunu qeyd və şərtsiz həyata keçirməlidir. Və siz bayaq qeyd etdiyiniz, çox gözəl qeyd etdiniz ki, təbii ki, işə götürən iş yerlərində sağlam və təhlükəsiz əmək şəraitinin yaratmamasına görə Azərbaycan Respublikasının inzibati xətalar məcəlləsi ilə təbii ki, inzibati məsuliyyət daşıyır və əmək mühafizəsi hüquqlarının həyata keçirilməməsi işə götürən tərəfindən inzibati xətalarla hətta cinayət məsuliyyətinə belə aparıb çıxara bilir. O nöqtəyi nəzərdən, hər bir iş yerində sağlam və təhlükəsiz əmək şəraitinin yaradılması işə götürənin vəzifəsidir, bu müəyyən olunmalıdır. Qanuna müvafiq, qanuna istinad edərək, həmən iş yerləri yaradılaraq, müasir vəziyyətə və Azərbaycan Respublikasının qəbul etmiş olduğu normativ hüquqlu aktlara uyğun olaraq həyata keçirməlidir ki, işçilər öz əmək fəaliyyəti ilə tam şəkildə, sərbəst şəkildə, arxeyinçiliklə, yəni ki, öz əmək hüquqlarını həyata keçirə bilsinlər. Təbii ki, işçinin də vəzifəsi
bayaq həmkarı Müslüm müəllim qeyd etdi, işə götürən tərəfindən yaradılmış sağlam və təhlükəsiz əmək şəraitində təbii ki, özünə aid olan vəzifələr daxilində çərçivəsində həmən sağlam və təhlükəsiz əmək şəraitində öz əmək fəaliyyətini həyata keçirməyə borçludur. Siz demək, sağlam və təhlükəsiz əmək şəraitinin yaradılması ilə bağlı mülkiyyətçinin, o cümlədən işə götürənin vəzifələrinə toxundunuz. Bəli, iş növbədə hər bir işçi əmək münasibətlərinə daxil olarkən mütləq əmək müqaviləsi bağlamalıdır. Əgər əmək müqaviləsi yoxdursa, o gələcəkdə həm onun hüquqlarının pozulmasına gətirib çıxaracaqdır, onun pensiya təminatı ilə bağlı müəyyən problemlər yaradacaqdır, o cümlədən əməyin mühafizəsi ilə bağlı. Əgər o xəsarət alırsa, onun demək olar ki, müqaviləsi yoxdursa, bu da digər hüquqlardan da məhrum olmasına gətirib çıxaracaqdır. İlk növbədə qeyd etmək istərdim ki, hər bir şəxs əmək münasibətlərinə daxil olarkən mütləq əmək müqaviləsi bağlasın. O cümlədən biz demək sağlam və təhlükəsiz iş yerinin yaradılması ilə bağlı işə götürənin vəzifəsinə də nəzər saldıq. Həmin vəzifəni layiqincə yerinə yetirə bilməyən işə götürən mülkiyyətçi müəssisənin rəhbəri də inzibati xətalar qanunvericiliyi ilə nəzərdə tutulmuş qaydada inzibati məsuliyyətə cəlb olunurlar. Hüseyn müəllim, bəs bu işçinin əməyinin mühafizəsi hüququnun həyata keçirilməsi üçün təminatlar barədə bu təminatlar bizim əmək qanunvericiliyində öz əksini necə tapmışdır? İşçilərin əmək mühafizəsi ilə bağlı təminatları, hüquqları qeyd etmək istərdim ki, əmək müqaviləsi bağlanılarkən birbaşa olaraq əmək müqaviləsində işçinin əmək şəraitində, əmək mühafizəsində, onun sağlam təhlükəsiz əmək şəraitində çalışması qeyd edilməli, əmək mühafizəsi ilə bağlı şərtlər qeyd olunmalıdır, hansı fərdi mühafizə vasitələri ilə təmin olunur, əmək şəraiti ağır zərərli sahədirsə, orada o xüsusi qidaların, müalicə profilaktik qidaların verilməsi mövcuddurmu və bunların hər biri əmək müqaviləsində təfsilatı ilə qeyd edilməlidir. Eyni zamanda, əgər əmək şəraiti ağır zərərli, eyni zamanda peşə xəstəliyinə tutulma riski olan sahələrdə işçi işə qəbul edilirsə, həmin riskə tutulma ehtimalı olan müddətdə işçi ilə əmək müqaviləsi müddətdə bağlanılır və bu barədə təbii ki, işçiyə məlumat verilir və həmin müddət başa çatdıqdan sonra işçi digər yüngül işə keçirilir və əvvəlki əmək haqqı saxlanılmaqla yüngül işə keçirilməsi təmin edilir. Eyni zamanda bildiyiniz kimi 2010-cu ildə Azərbaycan Respublikasının Əmək Məcəlləsinə və müvafiq qanun vəziyyət dəyişikliyi edilərək istehsalatda bədbəxt hadisələr və peşə xəstəliklərinin nəticəsində peşə əmək qabiliyyətinin itirilməsindən icbari sığorta mövcuddur ki, bu sığorta qanunu birbaşa olaraq təbii ki, işə götürənlərin, yəni müvafiq riskləri icbari qaydada sığorta etdirmək vəzifəsi həvalə edilmiş şəxsləri bədbəxt hadisələrdən qoruyur və işçiləri eyni zamanda, yəni faydalanan şəxsləri də bu sığorta növü təbii ki, sosial cəhətdən təmin edən bir sığorta növüdür. Bu müqavilənin bağlanılması məhz icbari qaydada həyata keçirilməli və əmək müqaviləsində hökmən göstərilməlidir. Və son dövrlər təbii ki, bu müqavilənin bağlanılması elektron sistem üzərindən həyata keçirildiyindən elektron qaydada bağlanılır və hüquq qüvvəyə minir. Bununla bağlı olaraq da ilk öncə qeyd etmək istərdim ki, işçilərin qarşıdan da yay faslı gəldiyindən isti və soyuq hava şəraitində işləmələri ilə də bağlı Azərbaycan Respublikası Əmək Məcəlləsinə 2 nömrəli əlavə mövcuddur ki, burada isti və soyuq hava şəraitində çalışan işçilərlə bağlı müvafiq fasilələrin verilməsi və həmin fasilələrin iş vaxtına daxil edilməməsi, əmək haqqının isə tarif və əsər maaşına uyğun hesablanması həyata keçirilir ki, bu da işçilərin əmək mühafizəsi ilə bağlı təminatları daxildir. Yəni, isti hava şəraiti dedikdə Azərbaycan Respublikası Əmək Məcəlləsində hansı ki, müsbət 41 dərəcə Selsiyədən yuxarı olan hava şəraitidir və bu zaman təbii ki, işlər dayandırılır açıq hava şəraitində. İşlər dayandırıqdan sonra işlərə fasilələr verilir, onların sərinləşməsi üçün müəyyən şərait yaradılır işə götürən tərəfindən və soyuq hava şəraiti də eyni zamanda qapalı olan sahələrdə müsbət 14 dərəcədən aşağı olan temperaturda çalışan işçilərə qapalı yerlərdə onların isinmələri üçün fasilələr verilir və bu fasilələr də təbii ki, iş vaxtına daxil edilir. Onların əmək haqqı tarif və əsr maaşına uyğun olaraq hesablanılması işə götürən tərəfindən təmin edilir ki, bu da təbii ki, işçilərin əmək mühafizəsi sahəsində müəyyən edilən təminatları, hüquqları ilə birbaşa əlaqəlidir.
Biz əməyin mühafizəsi ilə bağlı tamaşaçılarımıza məlumat verdik və qeyd etdik ki, əməyin mühafizəsi qaydalarının pozulması inzibati məsuliyyətə səbəb olur. Həmçinin bu qaydaların pozulması müəyyən hallarda ictimai təhlükəli əməl kimi cinayət məsuliyyətinə də səbəb olur. Belə ki, əməyin mühafizəsi qaydalarının pozulması Azərbaycan Respublikası Cinayət Məcəlləsinə əsasən ictimai təhlükəli əməldir, cinayət əməldir. Bu qaydaların pozulması nəticəsində əgər hər hansı bir xəsarət, sağlamlığa zərər dəyirsə və yaxud əməyin mühafizəsi qaydalarının pozulması nəticəsində şəxs dünyasını dəyişirsə, bunun özü deməli, ictimai təhlükəli əməl kimi cinayət əməli kimi cinayət məsuliyyətinə səbəb olur və buna görə də hər bir işə götürən, hər bir mülkiyyətçi çalışmalıdır ki, əməyin mühafizəsi ilə bağlı Azərbaycan Respublikasının qanunvericiliyinə, o cümlədən beynəlxalq hüquqda qəbul olunmuş normalara vaxtında və düzgün əməl etsin ki, hər hansı bir bədbəxt hadisə, istehsalat qəzası baş verməsin. Çünki qeyd etdiyimiz kimi, bütün hallarda işə götürən bilməlidir ki, onun qazancı heç vaxt həmin məsələdə çalışan işçinin həyat və sağlamlığından yüksəkdə dayana bilməz. Cavad müəllim, əməyin mühafizəsi normalarını və qaydalarını əməl olunmasına nəzarət, həmçinin işə götürənin məsuliyyəti ilə bağlı qanunvericiliyimizin tələbləri nədən ibarətdir? İş elanində əməyin mühafizəsi qaydalarının həyata keçirilməsinə nəzarət bildiyimiz kimi, Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yanında olan Dövlət Əmək Vəkilliyi Xidməti tərəfindən bu sahəyə nəzarət həyata keçirilir. Belə ki, bildiyimiz kimi, Azərbaycan Respublikası Əmək Məcəlləsinin 15-ci maddəsində ümumiyyətlə işçilərin əmək hüquqlarının, əmək münasibətləri ilə bağlı tərəflər arasındakı əmək münasibətlərinin tənzimlənməsinə nəzarət Azərbaycan Respublikasının Əmək Məcəlləsinin 15-ci maddəsi ilə bir mənalı şəkildə Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində Dövlət Əmək Vəkilliyi Xidməti tərəfindən bu nəzarət həyata keçirilir. Təbii ki, Dövlət Əmək Vəkilliyi Xidməti iş yerlərində sağlam, təhlükəsiz əmək şəraitinin yaradılması, işə götürən tərəfindən, həmçinin eyni zamanda işçilər tərəfindən öz əmək funksiyalarının, öz üzərlərinə düşən vəzifələrin həyata keçirilməsi sahəsində bu sahəyə nəzarət edir. Aşkar olunmuş müəyyən bəzi iş yerlərində aşkar olunmuş nöqsanlarla bağlı, çatışmamazlıqlarla bağlı Dövlət Əmək Vəkilliyi Xidməti tərəfindən müvafiq qərarlar qəbul edilir. Əgər iş yerlərində hər hansı bir normalara, əməyin mühafizəsi ilə bağlı norma və qaydalara uymayan normalar, qaydalar varsa, bunu aşkar edən zaman dərhal o işin dayandırılması və müvafiq təminatların yaradılması üçün icrası məcburi olan, yəni iş yerlərinə göstərişlər verir və həmin iş yerlərində sağlam və təhlükəsiz əmək şəraitinin yaradılması təmin etdirməyə çalışır və bu bir mənalı şəkildə təbii ki, Dövlət Əmək Vəkilliyinin bu sahədə qəbul etmiş olduğu qərarlar təbii ki, işə götürənlər üçün onların icrası məcburidir. Əgər hər hansı bir şəkildə işə götürən Dövlət Əmək Vəkilliyinin bu sahədə iş yerlərində baş vermiş olan çatışmazlıqları aşkar etdikdə və müvafiq qərarlar qəbul etdikdə işə götürən bundan imtina edərsə, təbii ki, qeyd etdiyimiz kimi işə götürənin də bu sahədə məsuliyyəti vardır və Dövlət Əmək Vəkilliyinin hüququdur ki, yəni həmin işə götürəni inzibati məsuliyyətə və digər, əgər cinayət tərkibli hər hansı bir əməli varsa, digər orqanlar qarşısında hansısa bir təqdimat verməklə həmin işə götürən haqqında müvafiq qərarların qəbul etməsini təbii ki, qeyd etdiyimiz kimi Dövlət Əmək Vəkilliyi Xidmətinin hüququdur. Eyni zamanda bu sahəyə nəzarət Dövlət Əmək Vəkilliyi Xidməti ilə yanaşı ictimai nəzarət kimi Azərbaycan Respublikası Həmkarlar İttifaqı Konfederasiyasının da öz səlahiyyətləri çərçivəsində iş yerlərində əməyin mühafizəsi norma və qaydalarının işə götürənlər tərəfindən həyata keçirilməsi üçün Həmkarlar İttifaqı təşkilatı da, yəni bu sahədə müvafiq qaydalar hazırlayır, müvafiq normalar hazırlayır, təşkilatlar irəli sürür və iş yerlərinin normal şəraitə gətirilməsi işçilərin sağlam və təhlükəsiz əmək şəraitində çalışmaları üçün
şəraitin yaradılmasının təmin edilməsi sahəsində məqsəd yönlü addımlar atır. Yəni, Həmkarlar İttifaqında bilirsiniz, özünün tabeliyində yəni bu sahəyində məşğul olan müfəttişlər var. Həmin müfəttişlərin iş yerlərində apardığı monitorniklər səviyyəsində demək, aşkar olunan nöqsanlarla bağlı təbii ki, Həmkarlar İttifaqı da aidiyyatı orqanlar qarşısında, yəni dövlət əməkdaşlığı qarşısında aşkar olunmuş nöqsanlarla bağlı məlumat verir və bu sahədə olan çalışmamazlıqların müvafiq təşkilatlar tərəfindən aradan qaldırılmasına öz tövsiyələrini verir və bununla bağlı Həmkarlar İttifaqı təşkilatda davamlı olaraq iş yerlərinin nəzarətdə saxlayır. Həmçinin bununla yanaşı bildiyimiz kimi müvafiq icra hakimiyyəti orqanları, dövlət orqanları, ictimai təşkilatlarla yanaşı müəssisələrin öz kollektivləri tərəfindən, kollektivin seçdiyi müvəkkillər, yəni nümayəndələr belə deyək, nümayəndələr tərəfindən də iş yerlərində əməyin mühafizəsi ilə bağlı normaların, qaydaların həyata keçirilməsini, onların qanuna müvafiq şəkildə tətbiq olunmasına iş yerlərinin, kollektivinin özlərinin öz içərilərindən seçdiyi müvəkkillər də bu sahədə nəzarəti, yəni nəzarət apara bilirlər. Və həmən kollektiv içərisindən seçilmiş həmən müvəkkillərə işə götürənin vəzifəsidir ki, həftədə ən azı 2 saatdan artıq onlara öz vəzifələrini bu sahədə nəzarətin həyata keçirilməsi üçün onları müəyyən vaxt açsın və onların öz kollektiv tərəfindən seçilmiş bu nümayəndələrin həmən sahədə öz vəzifələrinin həyata keçirilməsinə şərait yaradılsın. Və eyni zamanda həmən nümayəndələr də, kollektivin nümayəndəsi də, yəni əməyin iş yerlərində, əməyin mühafizəsi ilə bağlı baş vermiş, yəni aşkar olunan nöqsanları təsbit etmək, onları ortaya çıxarmaq və işə götürən tərəfindən, yəni bu çox bir mütərəqqi bir haldır ki, əmək kollektivinin özünün də, özünə də o nəzarətin həyata keçirməsini eyni dövlət orqanı və ictimai təşkilat qeyd etdiyi həmkarlar kimi kollektivin özünün nümayəndəsinə də bu şəraiti yaradır və kollektivin özünün özünə, öz əmək hüquqlarının həyata keçirilməsinə normal şərait yaradılır ki, həmin şərait də qeyd etdiyimiz kimi həmin kollektivin seçmiş olduğu müvəkkillər tərəfindən həyata keçirilir. Və onların da qəbul etmiş olduğu aşkarlanan nöqsanların həyata keçirilməsi qəbul etmiş belə deyək, tövsiyələri işə götürən qeyd və şərtsiz onlar qiymətləndirməlidir. Yəni, onlar aşkar olmuş o nöqsanların aradan qaldırılmasını mütləq həyata keçirməlidir ki, bu da işə götürənin bilavasitə vəzifəsidir. Ki, qeyd etdiyimiz həm Dövlət Əməkdaşlığı Xidmətinin, eyni zamanda Həmkarlar İttifaqı Təşkilatının və kollektivin demək, müvəkkil etdiyi həmin şəxslərin əməyin mühafizəsi ilə bağlı apardığı monitorniklər, reytlər, nəzarət zamanı aşkar olunan o nöqsanları təbii ki, işə götürən qeyd və şəxsiz həyata keçirmək məcburiyyətindədir. Əməyin mühafizəsinin digər tərkib hissəsi isə bu tikinti və mədən işlərinin aparılması ilə bağlı texniki təhlükəsizlik qaydalarına düzgün əməl olunmasının tələb edir. Yəni, texniki təhlükəsizlik qaydalarına tikinti işləri, söküntü işləri, təmir işləri aparılarkən mütləq əməl olunmalıdır. Əgər qanunvericiliyin bu sahədəki tələbləri pozulursa və bu pozulma nəticəsində vətəndaşın, işçinin həyatına və sağlamlığına zərər dəyirsə, bu Azərbaycan Respublikasının cinayət qanunvericiliyi ilə nəzərdə tutulmuş qaydada cinayət məsuliyyətinə səbəb olur. Biz bugün əməyin mühafizəsi ilə bağlı qanunvericiliyin tələblərini tamaşaçılarımıza çatdırdıq. Həm prinsiplər, həm normalar, mülkiyyətçinin, işə götürən işçinin vəzifələrinə sizinlə birlikdə nəzər saldıq. Biz də qanunçuluq proqramı olaraq 28 aprel Ümumdünya Əməyin Mühafizəsi günü münasibəti ilə hər bir işçiyə sağlam və təhlükəsiz əmək şəraiti arz edirik. Hörmətli tamaşaçılar, bizə ayrılan efir vaxtı yekunlaşmaq üzrədir. Xatırlatmaq istərdim ki, studiyamızın bugünkü qonaqları Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidmətinin əməkdaşları Cavad Cavadov və Hüseyin Ələsgərov idi. Sağ olun, növbəti verilişdə görüşənə dək. Hər birimiz xalqımızın milli
mənəvi dəyərlərinə hörmətlə yanaşmalı, vətəndaşı olduğumuz Azərbaycan Respublikasının qanunlarına əməl etməliyik və unutmamalıyıq ki, qanunların ən alisi qanuna hörmət qanunudur.